tarixdə bugün olanlara da nəzər salırıq. Hər gün həmin tarix hansı hadisələrlə yadda qalıb, istəyirik ki, sizə də xəbər verək. Təqvimə nəzər salacağıq. Bugün məşhur komediya aktyoru Charlie Chaplin'in doğulduğu gündür. 1889-cu ildə dünyaya gələn aktyor hər kəsi güldürsə də, öz taleyi keşməkeşli olub. Heç vaxt Oscar mükafatı almayıb. Həyatında çox qadın olan Chaplin 4 dəfə evlənib və 11 uşaq atası olub. 12-ci uşağı məhkəmə vasitəsilə ona sırmağa çalışsalar da, ekspertiza aktyorun uşağın atası olmadığını təsdiq edib. Aktyorun sonuncu övladı o 73 yaşında olanda doğulub. Chaplin Böyük Diktator filmində canlandırdığı Adolf Hitler'dən 4 gün böyük idi. Deyilənlərə görə Hitler bığının formasını Chaplin'dən götürüb. Chaplin'də daxil olmaqla bir çox tanınmışların heykəlini hazırlamaqla məşhurlaşan Maria Tussaud da bu tarixdə dünyadan köçüb. Hazırda Londonun ən çox ziyarət olunan yerinə çevrilmiş Madame Tussaud muzeyi məhz onun mum figurları əsasında yaradılıb. Bəstələri ilə qəlbləri mum kimi əridən Ramiz Mirişli də 1934-cü ilin bugünü dünyaya gəlib. Xalq artisti yaradıcılığında müxtəlif janrlara müraciət edib, sevilən musiqilər yaradıb. Hər gecə, hər sabah gözlərəm səni. Mavi üfüq kimi önündəyəm mən. Dizlər günəş dolu gözlərim səni. Hər yerdə, hər zaman səninləyəm mən. Səadət, səadət, səslərəm səni. Bəstələdiyi mahnıları ilə musiqi tarixində özünə məxsus yer tutan Ələkbər Tağıyev isə 1981-ci ilin bugünü dünyadan köçüb. İlk mahnılarının çoxunun ifaçısı Zeynəb Xanlarova olub və bu əməkdaşlıq 10 ilə yaxın müddətdə davam edib. Ümumilikdə mahnılarını bir çox tanınmış müğənnilər ifa edib. Evində. Tanınmış müğənnimiz Samir Cavadzadə də bugün ad gününü qeyd edəcək. 1980-ci ilin bugünü dünyaya gələn müğənni 2008-ci ildə Elnur Hüseynovla birlikdə Azərbaycanı Avroviziya mahnı müsabiqəsində ilk dəfə təmsil etmiş və müsabiqədə 8-ci yeri tutmuşdular. Moskvada keçirilmiş Avroviziya mahnı müsabiqəsinin final mərhələsinin aparıcısı olan İvan Urqant da 1978-ci ilin bugünü doğulub. Rusiyalı aktyor, şoumen, teleradio aparıcısı, müğənnisi, musiqiçisi və prodüseri 2008 və 2011-ci ildəki sorğuların nəticələrinə görə Rusiyanın ən tanınmış televiziya aparıcısı seçilib.